Elman müəllim böyük bir vəzifədə idi. Rayonda nəzarət komitəsinin sədri idi. Ondan da əvvəl su təsərrüfatı idarəsinin rəisi olubdu. Və ermənilər yaşayan ərazi ilə onun hər vaxt ünsiyyəti, münasibəti gedib gəlmək olubdu. O ərazində çox gözəl tanıyırdı. 1991-ci ilin sentyabr ayında hərbi komissarlıqda Boris Zöhrabov tapşırıq verdi ki, biz deməli hərbi komissarlığa gələk. Onlar kim idi? Onlar birincisi Elman Hüseynov, Pənah Məmmədov, mən, Abdullayev Vilayət, bir də Rafiq Hüseynov. İcra hakimiyyətindən də Fəxrəddin Haqverdiyev. Bu zabitlər Rus ordusunda xidmət eləmiş zabitlər idi. İçin mən qarışı. Mən Belarusiyanın Brest şəhərində xidmət eləmişdim. Zabit kimi baş leytenant. Elman müəllim Axalkalaki də Gürcüstanda xidmət eləmişdi. Baş leytenant idi. Yəni, tərtərdə batalyon yaratmaq üçün hərbi komissar bu ehtiyatda olan zabitləri çağırdı. Noyabr ayının 12-sində rəhmətli Elman müəllimin əmri Müdafiə Naziri tərəfindən verildi. Tabur komandiri kimi. Tərtər özünün Müdafiə Batalyonunun komandiri kimi. Məni də Tərtər özünün müdafiə batalyonunun qərargah rəisi kimi təyin olundu. 3 dənə rota yarandı, Qapanlı istiqamətində, Tərtər şəhəri istiqamətində, bir də Tərtərin sağ sahil istiqamətində Borsunlu, Cəmilli, Seydimli. Vətən dara düşəndə həmişə dəliqanlılar meydan atır. Elman müəllim heç də dəliqanlı deyildir. Amma Elman müəllim dəliqanlılığı idarə etmək qüdrəti var idi onda. Dəliqanlıları idarə edirdi. Dəliqanlıları idarə etmək heç də asan deyildir. Özdəki könüllü dəliqanlılar. Buradan dururdu, oradan dururdu. Yəni onlara münasib tərzdə onları. Bax, Elman müəllimdə bu xüsusiyyətdə dəliqanlılığı idarə etmək xüsusiyyəti var idi. Düşmənə qarşı silahsız, sursatsız getmək bilavasitə pis təsir edirdi Elman müəllimə ki, yəni biz döyüş sursatlarla təmin olunmuruq, ərazi özünün müdafiə batalyonu kimi yalnız öz qüvvəmizi səfərbər eləyib, nəyimiz var onun müqabilində döyüşlər atırırdı. Bilirsiniz ki, Marquşavan ermənilərin yaşayış kəndi idi, bizlə də 800 metr məsafədə yaxınlıqda yerləşirdi. Marquşavanın girəcəyində ermənilərin ora gəlib məskunlaşmasının 150 ilə bağlı bir abidə də tikmişdilər. Elman müəllim fikri idi ki, biz oranı, o Marquşavanı almalıyıq və orada yaşamalıyıq və sübut eləməli ki, bu Marquşavan Azərbaycanın arası, bu Marquşavan Azərbaycanlıların o. O ermənilər ora köçürülmədi. Bilirsiniz, Elman müəllim həm də ki, həm savadlı, həm qabiliyyətli, həm dünya görüşlü, həm də keçmişi tarixi zadı bilən insan idi. Marquşavanı alandan sonra hücum əməliyyatında Həsənqaya qabağımızda dayanırdı. O Həsənqayanı səhərə yaxın almışdı bizim batalyon, eyni zamanda Qurtuluş batalyonu, eyni zamanda Bərdə batalyonu. Göranboy batalyonların da burada xidmətini qeyd edirdi. Elman müəllim elə bir əməliyyat qurmuşdu ki, Səngərdə ermənilərin 150-yə yaxın bayavikləri deyirdi, o saqqallarını qırmışdı. Azərbaycanın milli qəhrəmanı Vəzir Orucov bu erməni qüvvələrinin, erməni batalyonların arxasına keçərək, Elman müəllimlə əlaqə yaradaraq, həmin o əməliyyatda birbaşa arxadan ermənilərə zərbə vurmuşdu. Və Ağdərə istiqamətində gedən döyüşlərin ən böyük uğurlu elə oradan başlamışdı. Gecəni dincəldik, səhərə yaxın tezdəndən Elman müəllim məni durğuzdu. Dedi Paşayev, qabaq tərəfdə çoxlu güllə atırlar, hardasa yanırıcı güllələrdir. 2-3 nəfərə götür, kəşfiyyat kimi ged onları yoxla və mənə məlumat ver. 3 nəfər götürdüm, bir 300-400 metr gedəndən sonra ermənilərlə qabaqlaşdıq. Bundan Azərbaycan ilə başladı mənlə danışmağa. Elə bu arada Araldan bir erməni qızı qışqırdı ki, erməni dilində ara Türkiyə qarlı loxpurunu və
Və arxadan mən gedəndə tapşırmışdım ki, əskərlərimə, ola bilər ki, məndəki pulomet uzundur, özüm ata bilmərəm də. Ermənilər olsa, əlimi, sağ əlimi qaldırıb qulağıma vuracam. Onda bir kim qabaqdakilər erməndir. Arxadan nişan aldılar, mən əlimi qaldıranda gülləni atdılar. Güllə mənə dəymədi, ermənin alından dəydi. Ondan sonra mənim əlim başladı işləməyə. O həmişə deyirdi ki, biz torpağımızı qoruyuruq, müdafiə eləyirik. Biz kimisə torpağını almırıq, nədəsə çəkirək, nədəsə qorxaq. Gediriksə öldürəcəyik, ölməyəcəyik, yaralayacaq, yaralamayacaq. Elman müəllim bizlə bərabər oturardı. Yəni o fərq eləməzdi onun üçün bu sıravidir və yaxud afsirdir. Onun üçün fərq eləməzdi. Hamımızla bir yerdə, birlikdə bizdən çay içərdi, çörək yeyərdi. Biz ona böyük kimi, bəli, komandir kimi həmişə hörmət qoymuşuq, eşitmişik. Ancaq o özünü elə aparıb elə bilmişik, yaxın bizim bir qardaşımızdır, böyüyümüzdür. Ancaq belə ki, o döyüş başlayan zaman komandir, komandir də deyirdi. Bəli, o bərk olurdu, simasını dəyişirdi. 52-də, 52. Bəli, bəli. İndi çatmışıq, bura hələ o yarısına indi çıxmışıq, baxırıq. İş yadımdan çıxmaz, 92-ci ilin iyun ayı idi. Ağdərə rayonu düşməndən azad olunması günü idi. O gündən bir gün öncəki günü idi. Gəlmişdik, görüşdük və gedəndə UAZ markalı maşınım gedirdi, özü sürürdü, sürücü yox idi. Və o zaman oturacağın üstündə fişəng vardı, bir neçə rəngdə fişənglər vardı. Belə paskanın içində, qutunun içində. Və sual verdim ki, bu nə üçündür? Sadəcə belə gülümsədi, həmin günün gecəsi Ağdərəyə hücum olmalı idi, səhərə yaxın. Və belə çox özün əminliklə, xəfif azca gülümsədi və bildirdi ki, səhər bunun birini papa marda geç atacaq. Bizim o dövrdə Tərtər özünü müdafiə batalyonunun komandiri Elman Hüseynovdan əlavə briqada komandiri Nəzimədin Sadıqov idi. Ancaq qərargah rəisi Şikar Şikarov idi. Və o burada bütün batalyonları, burada var idi Tərtər özünü müdafiə batalyonu, burada var idi Gəncə özünü müdafiə batalyonu, Qurtuluş batalyonu, Bərdə özünü müdafiə batalyonu, Seydimli rotası və eyni zamanda Tərtər Əlahiddar rotası Aslan Kərimov rəhbərliyi edirdi. Bu batalyonların hamısını birləşdirərək White komandanlıq altında deməli birləşdirdi və Erməniyə qarşı plan hazırladı ki, biz necə hücum edək. Bunların hamısının ümumi rəhbəri, White komandanlıq keçirilməsində Şikar Şikarovun xüsusi rolu var və eyni zamanda Elman müəllim. Qorus Mardake. Götürəndə atsa geyinmişəm. Bu birlik olmasaydı, biz heç vaxt bu qələbəni əldə eləyəmişəm. Uğurlu Ağdərə şəhərinin əməliyyatından qayıdıblar Elman müəllim gəl. Gecə saat 2 olar. Məni çağırdı, dedi ki, gəl bura. Maşın, UAZ maşının içində oturmuşdu. Gəldim, yorluq, arnıq, sütləri başları çirkab vəziyyətində. Dedim ki, gedib yatıb, dincəlib, biraz yorluğunu alsam. Dedi ki, yox, erməndən iki dənə şey gətirmişəm. Gəl bura, sən də baxçına. Bir butulka çaxırı idi, bir bankada biber turşusu idi. Ağdərənin alınması Elman müəllimə elə bil, böyük bir bəxşəyiş verilmişdi. Onlar gecə ilə Ağdərənin üst tərəfindən piyada yenmişdilər şəhərlisinə. Ağdərəni azad eləyən kimin uşaqlarının üçün də mən danışırdım ki, yox, qorxuludur, getməyin, nə bilirsən, bəlkə haradasa gizləniblər bir yerdə. Amma o apardı, göstərdi. Ağdərə işğaldan azad olunandan bir neçə gündən sonra idi, səhv etmirəm, iki gün idi, elə bir böyük müddət keçməmişdi. Mən digər ailə üzvlərimlə birlikdə gəldi, nahar etdi və bildirdi ki, gedəcək Ağdərəyə baxacaq. Biz hətta ora gedəndə, baxmağa gedəndə, orada düşmən texnikası vardı ki, şəhərin girişində. Onların yanaraq hələ də tüstüsü çıxdığını mən özüm görmüşdüm. Ağdərə şəhəri düşməndən təmizlənsə də,
Ağdərə rayonu ətrafında, yüksəklərdə hələ də döyüşlər gedirdi. Bir dəfə sedimin üstlərində topu həmən hazırlayıq, Aqnavoy Toçkanı. Qazırdıq topun yerini. Gördük ki, ermənilər gəlib binoklana baxdı. Ermənilər gəlib oradan belə çumalaşdılar fildlərdi. Gəldi Erdəniz, cədvəli gətir bura. Tez bir funksional asıllıq qurdu. Məsafəni təxminən təyin edədi. Snaryadı belə atdıq ki. Snaryadı Bayqalovqası atmışdıq. Snaryad düşdü bu ermənilərin yaxınlığına. Erdən mənim dedi ki, Erdəniz, o qolu tərif etmə bilmirəm də az qol içini qoy. Ermənilərdə kənaşında Elman müəllim, ora bir dənə də sınar saldırdı. Askol üstündə sınar saldırdı. İnanırsın, orada bir patlaşma, bir şeyləm idi. Zedimlinin üstündə, bax zedimlisə. Ən yaxın məsafədə. Elman müəllim intellekti, bax, buydu. Çardaxlı kəndi var. Çardaxlı kəndində gördük ki, erməninin tankı dayanıbdır. Bu oturdu oradan, oturdu oradan. Mən bunun güclü artilleristi olduğunu bilirdim. Oturdu oradan bir dənə qırmızı bloknotu vardı. Xərsəni tez qoydu qabana, o bloknotda nə yazdı, yazmadı. Bizim də qıratlar onda aşağıda, dik var onun arxasındaydı. Dedi ki, filan yerdə tank dayanıbdır, bu koordinatı vurun. Gəldi, düz həmən sınarıya tank dayanan yerə düşdü. Batalyon rayon mərkəzində yerləşirdi. Gedirdim, ya haradasa gələndə mənlə dönərdi oraya gedəndə. Tanış eləyirdi ətrafdakı döyüşçülərlə. Azərbaycan milli qəhrəmanı Yusif Mirzəyevlə həmin dövrdə tanış olmuşam. Vəzir Orucovla tanış olmuşam. Həmin dövrdə dərk etməyirdim ki, insandır, döyüşçüdür, hərbiçidir, hə, bu olar. Lakin sonradan bildim ki, belə bir qəhrəmanlarla ən azından kontaktım olurdu. Elman müəllim haqqında danışanda onun vətənpərvərliyindən əlavə şəxsiyyət olmağını mən demək istəyirəm. Çünki biz 91-ci ildən 93-cü ilin yanvarın 14-ünə kimi günə-gün bir yerdə olmuşuq. Yəni tərtərlərin deyək ki 306 nəfər o dövrdə sırf belə də hərbi şəhid verir. Onların 95% tərtər özünü müdafiə batalyonu Elman Hüseynovun əsgəri olur. Onların hesabına da bugünkü gündə ermənilər yaşayan 11 dənə kəndi Azərbaycan ordusunun əlindədir. Yəni o 300 şəhid. O 300 şəhid və eyni zamanda birisi tərtərdə böyük bir müharibə veteranları ordusu var. Bu gün də hazırdır. Hazırdır ki, Ali Başkomandanın bir dənə əmri ilə o torpaqların müdafiəsinə qalxalar. 1993-cü ilin yanvar ayının 14-cü günü Elman müəllim bütün batalyonu, Vaqaoz deyilən bir kənd var yuxarıda, ermənilər də bizim aramızda. Orada cərgiyə düzdü və biz həmin günü oradan hücum eləməliydik. Bir qanlı təpə deyilən bir yüksəklik var. Həmin yüksəklikdə ondan 2 ay qabaq bizim batalyonu ermənilər belə deyək də təliyə salıb qırmışlar. Orada bizim 13 meyidimiz qalmışdı. 13 nəfər meyidimiz. Və o 13 meyidi mütləq çıxartmaq lazım. Məsələn, hücum eləyirdi, alınmırdı. Həmin gün Elman müəllim bütün batalyonun şəxsiyyətini, zabitləri, gizirləri, hamısını yığdı və bir yerdə batalyon hücuma keçdi. Mənim də qardaşım oradaydı. Mən onda balnisadan təzə çıxmışdım, qılçımdan yaralanmışdım. Elman müəllimlə xahiş elədim, mən də girdim. Həmən döyüşdüm. Məqsədimiz o idi ki, bizim şəhidlər düşmən tərəfdə qalmasın. Elman müəllimin də məqsədi o idi, həmən döyüşdə də həlak oldu. Mən deyəndə ki, da bəsdir, da bunu alınmır, belə filan dedi, yox, mən o 13 nəfərin cəsədini çıxartmasın, mən rahat ola bilmərəm, mən heç ara gedə bilmərəm. Sonra da ki, elə oldu ki, onların cəsədini çıxartmaqla özü şəhid oldu, özü. Çox təəssüf, Elman müəllim millətə lazımlı kişidir. Düzdür, əbədi yaşayacaq, ancaq onun qalıb bilavəsdə iştirak etməyə bu vaxt, bu dəqiqə bizə elə lazımdır, Elman müəllim. Düzdür, mənim üçün çox çətin olsa da, amma ki, mən fəxr eləyirəm ki, mənim həyatımda elə bir adama rast gəlmişəm.
Çox çətinliklə uşaqları böyütsəm də, amma fəxr eləyirəm. Fəxr eləyirəm onun gördüyü işlərlə. Fəxr eləyirəm onun adı sanı ilə. Çünki əgər o elə yaxşı işlər görməsəydi, o öz vəzifəsini atıb torpağını qorumasaydı, bəlkə də içindi tərtər yaşamazdı. Çünki tərtəri ilk qoruyan İlman olub. Mənim 10 yaşım olurdu, var idi o şəhid olanda. Ondan sonra onu həmişə xəyalımızda qəhrəman kimi biz xatırlamışıq. Yəni ki, onunla fəxr eləmişik. Məktəbdə də, institutda da həmişə fəxrlə İlman Hüseynovun qızıyam demişəm. Arzu edirəm ki, yəni ki, biz bacı qardaşlar da onun adına layiq övlad olaq və onun yarımçıq qalmış arzularını davam elətdirək. Vəzir, vəzir, mən əllikəm qəbul. Mustafa birə cavab ver. Müstəllah, əla vurdu, əla vurdu, denəm. Biraz girmiş, biraz girmiş. Tam titredik. Siz buradan atışanda, onlar bəri yönələndə, onlar arxadan vuracaqlar. Oldu? Hava, veriyor. Yolla. Bir Qaçmıyor, qaçmıyor. Qaçmıyor, ara qaç. Qaçmıyor, mək şey. Onlar günüye çatanda deyir, böyük şimdə. Bir çalışın, binanın dalında şey yapmıyor. Vəzir, vəzir, mən emkəm qəbul, vəzir. Vəzir, vəzir, mən emkəm qəbul. Vəzir, vəzir, mən emkiyəm. İlman Hüseynovla mən Şişqaya əməliyyatında tanış oldum. O vaxt həmin uğurlu əməliyyat nəticəsində düşmənin 35-ə yaxın canlı qüvvəsi məhv edildi. 2 tank, 1 BMP ələ keçirildi. Bu mənim Elman Hüseynovla son görüşüm oldu.